Tanınmış prodüser, teleaparıcı Tarık Əliyev dünyasını dəyişən əməkdar artist Baloğlan Əşrəfovdan danışıb. Yeni Sabah az xəbər verir ki, Tolik ötən gün Masallı rayonunda torpağa tapşırılan sənətçinin məzarında bir çələngin beli olmadığını deyib Baloğlan müəllimin məzarına baxıb çox utandım. Dəf mərasimini izlədim, amma bir çələng də görmədim. Dostlarının 200 AZM pulu yox idi ki, bir çələng göndərsin. Ona dostum, qardaşım deyənlərə ayıb olsun. Məzarını çiçəklərə qərq edə bilməzdilər. Mərhumu çox sevdiyim üçün mənə pis təsir etdi. Fani dünya.